Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə, martın 22-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Martın 21-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı gözlənilir. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu 10-13 dərəcə isti olacaq. Bölgələrdə də əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq, lakin bəzi şimal və qərb rayonlarında az yağıntılı olacağı ehtimal olunur. Havanın temperaturu 13-18 dərəcə isti olacaq. Martın 22-sində isə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı gözlənilir. Gecə və səhər saatlarında bəzi yerlərdə duman, çiskin olacağı ehtimal var. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu günortə saatlarında 12-17 dərəcə isti olacaq. Bölgələrdə də bəzi yerlərdə yağış yağacaq. Dağlıq ərazilərdə isə qar yağacağı ehtimal olunur. Havanın temperaturu günortə saatlarında 13-18, dağlıq ərazilərdə isə 3-7 dərəcə isti olacaq.